Hazırda Ermənistanda Beynəlxalq Qızıl Xaç Komitəsinin baş çəkəcəyi azərbaycanlı əsir yoxdur. 2020-ci il vətən müharibəsindən sonra isə komitənin bəzi layihələri dəyişib, partlamamış hərbi sursat və minalarla bağlı əhali maarifləndirilir. Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyi Naftalanda münaqişənin təsir etdiyi ərazilərdə işləyən jurnalistlər üçün məlumat sessiyasında belə açıqlamalar verilib. Sessiyanın məqsədi komitənin regiondakı fəaliyyətləri barədə media nümayəndələrini məlumatlandırmaq və onların suallarını cavablandırmaqdır. Tədbirdə komitənin yarandığı 1990-cı ildən bugünə dək olan fəaliyyəti, saxlanılan şəxslərlə aparılan işlər haqqında məlumat verilib. Tədbirdə həmçinin itkin düşmüş şəxslərin axtarışlarında komitənin rolundan bəhs olunub. Qeyd edilib ki, münaqişə ilə bağlı regionda təqribən 4500 itkin düşmüş şəxs var. Onların 3800 nəfəri Beynəlxalq Qızıl Xaç Komitəsinin Bakı və Bərdə ofisləri tərəfindən qeydiyyata alınıb. Hər bir itkin düşmüş şəxsin ailəsindən onun haqqında məlumatlar toplanılıb və bu məlumatlar dövlət komissiyasında xüsusi databazaya salınıb. İtkin düşmüş şəxslərin ailə üzvlərindən bioloji nümunələr toplanılır və bu nümunələrin əsasında da dövlət orqanları DNT profili çıxarır ki, bu da itkin düşmüş şəxslərin kimliyini aydınlaşdırılmaq üçün çox vacib istinad məlumatıdır.